Aslamızda Augustun gelsinler. Ben gülüm sen de gülüm çatma. Ben yalnız sen de gülüm sen de gülüm. Lerkin şampiyonu geldi. Meşhedi Vali alkışlıyor. Meşhedi Vali. Ehli Beyt şairi. Vetenperver insan. Akran nasıl geliyor?
Akşamınız xeyir olsun, hörmətli qonaqlar, dostlar. Mən salamlayıram hər birinizi. Allah Taala'dan bütün qaflara belə şadlıqlar, toy busatlar arzuluyuram. O gün olsun Azərbaycanın üç rəngli bayrağı Şuşada, Kəlbəcərdə, Laçında dalğalansın. Və bütün babu igidlər orada toyda, bizim yaşımızda inşallah orada toyda oynasınlar. İndi biz biraz qocalmışıq. Bunlar laf cavan, yeni yetmə bir 20 yaşda olanda inşallah. Alqışlayaq bir dənə bu elin obanın mehribancılığını. Demək olar ki, Azərbaycanın hər yerindən burada insan var, amma birlik var. Eşq olsun bu birliyə. Hacı, səni də öpürəm. Bu dəstənin hamısını alqışlayıram. Kim zəhmət çəkir? Mənim dostum, qardaşım Arif də buradaydı. Elşad qardaşım. Sonra onun müşahidə eləyən Vadə qardaşımdı. Seyid əmi oğlumuzdu. Onların hamısını. Seyiddir də onlar. Mirəsədullayev. Yoxsa... Hə, o biri. Hə, Allah can sağlığı versin inşallah. Mən 1-2-1-10 dəqiqə, 15 dəqiqə inşallah iştirak edərəm və çalışaram ki, çox da dostları yormayaq və növbədə duran insanlara, qardaşlara yol verək ki, onlar da öz ürək dolusu ilə çıxış edə bilsinlər və heç kim bir-birinə inciməsin inşallah. Mən istəyirəm inşallah bu cavan oğlanları mübarizlə Mir Sadıqı tərif eləməmişdən qabaq inşallah bir vətən zəfər marşı səsləndirək. Çünki onlar Allah can sağlığı versin balaca körpələrimizə. Birinin adı İgid Mübarizin doğulduğu gündə dünyaya gəldiyi üçün adı Mübarizdir. Mən ona mübariz həyat arzulayıram. Mir Sadıq balanı da təbrik edirəm inşallah. O da mübariz kimi cəsarətli, igid bir vətənpərvər övlad olsun. Eşq olsun. Əsməliyik xalqı əsən cəlladı, yoxsa yaraşmaz bizə millət adı. Sevgili Şah İsmayılın övladı, sevgili Şah İsmayılın övladı. Asmasa bayraq Şuşa yaylağına, olmaz üzü baxmağa bayrağına. Asmasa bayraq Şuşa yaylağına, olmaz üzü baxmağa bayrağına. Yumruq ola haqqı üçün millətin, kəsmək üçün qarşısını zillətin. Çəkməliyik xalqımızın qeyrətin, çəkməliyik xalqımızın qeyrətin. Çünki sevər xalqın qeyrətlilər, qan verər uğrun və cəsarətlilər. Çünki sevər xalqın qeyrətlilər, qan verər uğrun və cəsarətlilər. Hamımız haqqa olaq müntəzir, xalqımızın haqqını yadla vəzir. Torpağımızda yağı düşman gəzir, torpağımızda yağı düşman gəzir. Qalxın igidlər gedirik cəhbəyə, qovmalıyıq düşməni bir həmləyə. Qalxın igidlər gedirik cəhbəyə, qovmalıyıq düşməni bir həmləyə. İgidlər döyüşüb getdilər, millətinin imdadına yetdilər. Bir şərəf uğrunda cihad etdilər, bir şərəf uğrunda cihad etdilər. Biz də şəhid olmağa hazır qalaq, torpağa can vermək üçün can alaq. Biz də şəhid olmağa hazır qalaq, torpağa can vermək üçün can alaq.
düşmənə görsətməli Qeyrətimiz zalımı tərpədməli Fəryadımız göyləri titrətməli Fəryadımız göyləri titrətməli Susmağımız məhvedər azadlığı İnsanın azadlığıdır şadlığı Susmağımız məhvedər azadlığı İnsanın azadlığıdır şadlığı Geçse yalanında ədalət bitər Vəhdət olan yerdə çiçəklər bitər Bəsdi savaşdıq özümüzlə yetər Bəsdi savaşdıq özümüzlə yetər Gəl böyük amallara saldı çıxar Düşməni öz birliyimizlə yıxar Gəl böyük amallara saldı çıxar Düşməni öz birliyimizlə yıxar Olmazsa cəmiyyət yatal İstədiyi arzuya düşmən çatal Biz belə yatsaq ana torpaq batar Biz belə yatsaq ana torpaq batar Verməməli doğma eli yadlara Yoxsa xəcalət qalar övladlara Verməməli doğma eli yadlara Yoxsa xəcalət qalar övladlara Bilik uğrunda çalışsın çoxu Yoxsa dəyər xalqa cəhalət oxu Ey vətən övladı oxu, elm oxu Ey vətən övladı oxu, elm oxu Elm ilə insan üzünə gün doğar Olmasa elmin səni zülmət olar Elm ilə insan üzünə gün doğar Olmasa elmin səni zülmət olar Çox sağ olun, minnətdaram hər birizə Var olun, inşallah meydanı boşaldıq, mən görürüm aqsaqqallar. Arxada Elşad əmi öz heyəti ilə orada mənə baxır, mənə görmür, ürəyi darıxır, bilirəm. Salam göndərirəm ona buradan. Və... Əvsal bugün çoxdur qonağınız sizin Arzum budur həmişə qoy gülsün üzün Arzum budur hər zaman gülsün üzün Toyunda mir sadiqin mübarizin Toyunda mir sadiqin mübarizin Hamının arzu niyyəti bəsdür bizə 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 Seyiddür kəraməti bəsdür bizə Seyiddür kəraməti bəsdür bizə Hamının arzu niyyəti bəsdür bizə Mübarizdə lap böyüyüb dağ oldu Həmən günü kədər getdi dağıldı Mübarizlə bir dənə gündə doğuldu Mübarizin qeyrəti bəsdür bizə Mübarizin qeyrəti bəsdür bizə Hamının arzu niyyəti bəsdür bizə Biz onu təbrik eyliyirik yürəklə Nəvədirsə var dövləti bəsdür bizə
ortak olsun. Hemişe bizim koy üzümüz ağ olsun. Badem oğlu koy canın sağ olsun. Badem oğlu koy canın sağ olsun. Mukamatın lezzeti bestür bize. Mukamatın lezzeti bestür bize. Tarkamanın söhbeti bestür bize. Kimi hamımıza Allah koy ola yar kim. Kim tapıldı kirveni koşkar kim. Adam tapar kirveni koşkar kim. Siyasetçi söhbeti bestir bize. Siyasetçi söhbeti bestir bize. Hamının arzu niyeti bestir bize. Maşallah Emi Celal var. Hem de maşallah Emi Celal var. Hele bir tane baz oğlu var Kemal var. Hele bir tane baz oğlu var Kemal var. Emirlerin mehabbeti bestir bize. Emirlerin mehabbeti bestir bize. Hamının arzu niyeti bestir bize. Sömleyir öz amemin. Açandı mən dostamla ailemin. Kıl
qılovun şöhrəti bəsdir biz. Qıl qılovun şöhrəti bəsdir bizə. Hamının arzu niyyəti bəsdir bizə. Hamının arzu niyyəti bəsdir bizə. Hamının arzu niyyəti bəsdir bizə. Allah xoşbəxt etsin inşallah. Hazır deyir xoncalar gəlir inşallah. Xoncalar qoy gəlsin Allahın köməyindən sonra. Çoxdan oxuyursun. Ha. Klipimiz var. Ha. İndi klipin təqdimatı olacaq birazdan. İndi xonçalar gəlir. Hakim gəl bura. Hakim gəl bura. Hüsanın atasını alqışlayın. O bugün çox sevinir. Babanın gücü nəfəsindədir, klarnetin gücü nəfəsindədir, xanəndənin gücü zəngüləsindədir, xəzərin gücü ləfəsindədir. Allaha bir qismət eləsin, qəşəyin. Amin, amin. Hə. Nə bir gəzməyə gəlir, hələ gəlir gəzməyə. Məncə bir yer tapırlar burada. Sakin, sakin! Bir daha solda sahələliyi, amin. Konsola gelinizin ise şehirler bir dile. Konsolar gelene kimi de ben bazı oğlum Cəlal üçün bir iki tane şey deyəcəm. İnşallah bir de dostlar üçün bir öz repertuarından bir mahnı oxuyacağım. Hamınızı dəvət eləyəcəm oynamağa inşallah. Bu ömür təkliyə yaramır nəsə. Bu ömür təkliyə yaramır nəsə. Qoşulub birinə yaşamaq olar. Dünya yaşamalı yer olmasa da onun xatirinə yaşamaq olar. Ay Arif əmi, elə bir yer ola gecə yatasan. Oyanıb hər səhər tezdən itəsən. Bir qadın sevəsən gözləri qara. Girib gözlərinə gözdən itəsən. O möhkəm əli ilə əlindən tutub, hamının əlindən qutarsın səni, gələndə xoşbəxtlik gətirsin sənə, gedəndə özü ilə aparsın səni. O qadın əlini telinə çəksin, qəlbindən sevinci çəkib getməsin, sənə bir səadət sarayı tiksin, tikdiyin komanı söküb getməsin. Ruhunu hamıdan qorumaq üçün, bir məhbəs divarı hörməyə gəlsin. Sən onun dərdindən ölüb gedəsən, o sənin qəbrini görməyə gəlsin. Çox sağ olun, inşallah qalan da xonçadan sonra. Sağ olun, Mirəq əmi. Allah sənə can sağlığı versin inşallah. Allah əsk eləməsin böyüklüyü.
yavaş yavaş. Çalalım. İnşallah bu güzel günde balalarını feyri diyor. Hayırlı Allah'tan olsunlar. Ay bir sağ ol. Gözler çırak olsunlar. Evvela size sonra beterimize layıklı Allah'tan olsunlar. Fekri desen bu barışla bir sağdı güler. Amin. Gece atan seninle fekri değil. Sen de Allah'tan fekri desen. Feyz alsın meclis adamı, atalı analı böysün hamı. Kismetler Allah'ın rızasındadır meclis, ecep zövdü sefasındadır. Allah mübarek eylesin. Siz saraya patlamaksınız. Ateş! Thank you.
Ekre çekeden gira, sıkış hemeden gira Yayruk canlanan, araç çekeden gira Çekre çekeden gira, sıkış hemeden gira Yayruk canlanan, araç çekeden gira Meylevi oy meylevi, cürme kuru meylevi Sen geldin
bülbülüm. Demdem sen duran biz amcası ile hayatı sana yaşar gel diye gülen. Aldım diye sen gel gülene. Can sana dua ve hardasan yar bulmasan olsunsan değil seni yana. Sözü verir Arif İsmailoğlu'na. Buyursunlar. Heh. Vali kardeşimiz. Can Riyad. Mirağa baca oğluna eşk olsun. Bir yüngül var bir çağırga okuyacağım. Thank you.
bilirsən ki, dəfı tar nəyin qaləsini Nə də o ləhni bu baba taxırı dağır deyil Yaram anam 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 ay ay Həmən ay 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 Qəzələ musiqiyə Qəzələ musiqiyə Ay valeh kim ki xəbərdar deyil Bütün ömrüm yatıb alnəmdə o bidar deyil Nə bilir, ay Elşad dostum, çəngi dəfi tarı neyin naləsini Nə də Allah müqamata xəbərdar deyil Deyir ama dostlar, bizim əcdadımızındır bu gözəl musiqimiz Bizim əcdadımızındır bu gözəl musiqimiz Bunu dərk etməyən əv yarıdır, ol yarı deyil Deyiniz Mirağa bacı oğluna böylədir adətlərimiz Qoymarıq məclisə kim, kim ki sənətkarı deyil Yara, yara Mən də sənə sayə gəlim Getmə tərsə balasın Mən də sənə sayə gəlim Damənimdən yapışıb Mən də kəli sayə gəlim Sağla ayrıada oğluğun toyunda Ya sən İslamı qəbul eylə Mənim dinimə gəl Sən İslamı qəbul eylə, mənim dinimə gəl Ya da təlim eləmə məzhəbi İsa'ya gəlim Ana bətnimdə səninlə əkiz olsaydım əgər Ana bətnimdə səninlə əkiz olsaydım əgər İstəməzdim doğulum, mən də bu dünyaya gəlim Halımı bir hal elədi Nazı qəmzən yarışın halımı bir hal elədi Cürətim olmadı ki başqa təmənaya gəlim Yoxsa mən anlamadım səhvimi iqrar edirəm Buraxıb dinimə dinimə simhaya gəlim Dinimə gəl Sən məniyəm Dinimə gəl İzlən xətir zəmələ
Sən gedib hacı kimi eşq bu saatında otur Pir meyxana ilə Mən də o məvvaya gəliyəm Gözəllər kirə Sənə qalxı padi dənəsən Gözəllər içirə sənə qalxı padi dənəsən Gözəllərin gözü sən zülfiqarə bir dənəsən Gözəllərin gözü sən zülfiqarə bir dənəsən Gülüzlü nazlı sənəmlər düşər qədəmlərinə İşare bir dənəsən Sən olmasan məni hicrəm Gəm həlak eylə Sən olmasan məni hicrəm Gəm həlak eylə Şikəslə gönlümə yarəm Dəşare bir dənəsən Şikəslə gönlümə yarəm Dəşare bir dənəsən Zəmanəyə Sənsən yaradan, ey yaradan Bizlərə yaxşılıq öyrət gedə pislik aradan Yummamaq üçün daha haqsızlığa göz qəlbimizə Elə göz bəxş elə, ya Rəb, ağı seçsin qaradan Üz sevirmə bu çətinlikdə qaralsın üzümüz Olaq azad özümüzdən, olaq ancaq özümüz Sənə doğru açılıb əllərimiz Qismət elə Hara getsək, hara baxsaq, səni görsün gözümüz Yaxın et ruhumuzu dinimizin mənzilinə Xaliqim, salma bizim xalqı cəhalət selinə Sənsən azadlığa sahib, bizi azada yaşat Möhtac etmə kişinin mərdinin namərd əlinə Bircə lütfün, böyük Allah, iki dünyaya dəyər Sənə baş əyməyən öz başına əlbəttə döyər Bizi şeytani təkəbbürdən uzaq et Elə et Necə ki meyvə gətirdiyizə ağazlar başa yər Artır idrakımızı Dərk eləyək qüdrətini Qüdrətinlə çox elə eşqimizin qüvvətini Qoyma bir addım ataq Na kişilər zərgəsinə Bizə çox görmə xudaya kişilik qeyrətini Thank you.
çok sağ olun. Bəzi adamlar deyir ki, muğama qulağı asmırlar, baxır kim oxuyur. Arif İsmailoğlu, xahişim alqışlı ürəkdən. Vali, çox sağ ol. Özü yazır, mən oğlum bu şeirləri deyirəm, sağ qurtarıram. Məhəmməd Füzulidən bir misra, bütün şeiri deyəl, mənim vaxt yoxdur, həm də şeiri axıracım bilmirəm. Əlimizdən nə gəlir xeyri duadan qeyri, xeyri dua verdik. Seyid, Allah sənə can salıb etsin. Bax, indi burada bıçağla boğulan deyəlim, burada, Qoşqar, operasiya ı, müsəl, tort, əməlli baş toy eləyirsən də, qardaş. Adam var toy eləyir, cibləni tikir, svarkalayır. Başla, səxabəti var, seyid dülər, Allah salam. Biz bir də bu bayətinə bax gələcəyik. Bir dəfə oldu, həyatda bir dəfə. Sabah gəl, qapı bağlıdır. Mahnı bana reddələr, reddələr, reddələr. Amma o gün bizim üçün qapı açıldı bura. 12 yaşında uşaq deyəlim qapıda, işıqçı gəlib deyib ki, bala, həyətdə kişi xaylağı var, uşaq deyib həyətə girən kişi olsun. Belə deyib. İndi uşaq interneti girir, ata girəlmir. Çünki ata gömbuldu, yerləşmir o. Şəmsi, Allah sənə var eləsin. Kimi fəaliyyət var elə, Simay Şəms. Dəhşət tutu da. Humayın ansamblın solisti olub. Əlbabı Məmmədoğun ansamblında. İndi öz ansamblı var, yaxşı maaş verir zamanda. Səxabətdə adamdır, Kərbəlaydı. Olmasaydı Kərb-i Bəlada o şəhidlər şahı. Kim gedərdi Kərb-i Bəlaya, quru səhraya görə. Əhsən. Biz neç gəlmişik bura? Təbrik eləyə. Toyyəsi bizdən razı qalsın. Ya Allah, Müsal bugün çox sevir. Bey onu uçan yerdə görüblər. Sevindiyini. Sən bugün sevinirsən Müsal. Pencəyi itirmirsən, Allah axırı xeyr eləsin. Əcəb eləmirsən. Ənvər Sadıq ol. Ənvər Sadıq. Başqa Allah kim? Adam adama nə qədər oxşur. Yox, yox, Şəmsi sonra Samir. Bir daha mahnı, tort mahnısı. Tort. Gezməyə gəlmirsən, dur ayağa. Tort, tort, tortdur bugün, bizim evdə tortdur bugün, özü də fervi sortdur bugün, hə? Əz dostlar, bir alqışlıyın tortu pişiriblər, getirilir uşaqların alqışlı ürəkdən. Mübariz Mirsadi, Müsalın balaları. Müsal bunların nəfəs alır. Thank you.
dəstəyi var. Rəqin dostumuz da çox sağ olsun. Bir Amar qardaşım üçün bir ifa edim ondan sonra. Qısaldın ha qardaşım, o sən deyən həmən kürdə. Qısaldın ha qardaşım, o sən deyən həmən kürdə. Kör oğlular övladı ya, həcərsidir həmən kürdə. Kör oğlular övladı ya, həcərsidir həmən kürdə.
Heh, devam edirik bir dənə. Səslənsin sonra. Sahibi qapını bağlamaq istəyir. Hamıya təşəkkür edir və bununla da toyumuz davam eləyir. Mübariz Mir Sadiq, xahiş edirəm, hamınız əl çalın. Arı müəllim, çox sağ olun. Yəni, problem deyil, heç bir şey. Bir dənə Samir Qarmonda bir epizod, sonra Kərbəla Şəmsi, sonra Amir, sonra Hüsnü. Ömür çiçəklənsin, bar verə-verə hər övlad böyüdən toyunu görə. Bugün burada sevinən bir nəfər, o da müsaldır ki, Allah ona övlad toyu qismət edib. Allah övladı olmayanlara İmam Hüseyin xatirə bir övlad versin. Şaban ayıdır, 20 qəpi, 15 qəpi, pul qoru gətirməyən, gecəsə sənə çıxın. Sədəqə 5 qəpi, heç bir problem yox. Allah gönlü yaxşı Allahımız var. Bir gün oruç tut. Sən bütün il boyu günahlığa bağışlayır. Gönlünüzə Allahımız var, ay zaman. Bizim üçün bəhanə axtar ki, bilən bizi bağışlasın. Sonra... Xahiş edirlər, Antonio. Oynama, oynama. Eurovision'dan gəliblər. Oynama, Sulla. Bir dənə Samirə qulaq asan. Üç damağını oxuyuz ürəyində.
Oh,
Söyleyin de. Keman danışsın, gitarı danışsın. Kardeşler, garmon danışsın, klarnet danışsın, garmon tutarsın. Sonra onun dalı da var. Kutaran yılda cübbeli oynasınlar. Her 3 dakika, 2 dakika, tek tek. Size durma olacak. Ben bu istek için yaklaşık kardan başlasın, hele 2 dakika inci durasın. Allah Thank you.
Шарапова дырка от публика. Сопротивление бэк право, бэк влево. Эле сова, чопек олум балас. Бирисо ойнын бей, бобурси бирисо, ана соғымысан бұрын. Бобурси бирисінде кошайлы бар.